Все, шалаш. Tez-tez qurtardım da, все. Tam adam qalıb. Yaxşımı? Yazdığım düşmüş. Yazdığım düşmüş. Piskinə qaldım hemen. Çirkin görsənirəm. Piskinə qaldım ben. Neyse. Şey, ne sen olsan da. Senin. Değiş ne? Ama öyle değil şuralar. Valla. Makyajdan çok şey astıdı. Onsuz da çirkinsin. Sağ ol. Allah razı olsun. Allah ballarını saklasın. Allah ne muradın varsa versin. Deli uşaq ne? Sen de sağ ol. Mənə yazırlar, çəkib atacağım yaz hələ. Nə yazırlar qızlar? Deyirəm də, canımda adam çox olur, o lələn qızlar var. Yazacaqlar. Mənim də bəxtimdən kim burada nə seçsə, hamısı mənə xəbər verir də yani. Gözde görmeyin. Benim şeyim de yok diye. Bana da var. Mənim diqqətimi çəkin olsun, onu əldə edim yaxşı mənada. Mən direktə yatanı edirəm. Şey. Direktə yazan özünə hörmət eləmir. Mənim 25 yaşım var belə çıxmasın. Hələ indiyə nə qədər heç bir oğlana heç toçka belə olsun yazmamışam. Game kimi spatxod edeyim. O yüzden hürmet edemeyin kızlar. Sen hoş ol, necə sən? Kızım. Necə oldum? Ağzıma gelen bəzəndim de. Sen ağzıma gelen. Ne? Sindir məni razıyam. Bir sözümə bax. Mənə diqqət et. Sən özünə hörmət edirsən, sual sadəcə. Hə. Özümə hörmət edirəm. Karandaş nömrə neçədir? Yəni 638. 638 bu da 10. Bu qəşəng dəstindən alınır. Qıraqlarını bundan eləm, ortasın bu. Su çıxdım da, bəsdim. Pis o da. Dən, pudra da burum. Rədd olub gedirəm. Yani tez bazar saçımı düzeldim. Şey diyeyim. Giyeyim. Uçsun. Şalar. Saçımı düzeldim. Kutarım giyinen de diyeyim şeydi. Taksi çalır.
Riskini qoydum özümü. Sən öl. Bir şeydir, makyaj eləməzdim. Çox pis görsənmədim. Hə? Mən boş işləyirəm. Çox pis bəzənmədim. Zarafatsız. Necəyəm? Yox, əladım. Saçı düzəlt, məncə də. Yapışı bey, başıma. Qeydə saçı düzəlt. Gözə feni gətirin, düzəl bey. Gec-gec yazırlar. Nə yazırlar həyatım? Ay, gülü. Ay, can, ay, ürək. Nə istəyirsiniz məndən? Ayağım yandı. Ver. Ver mod. Saçımızı şişirdik. Hə? Saçımızı şişirdik, şuralı. Makyajım çox pis olmadı, hə? Sən xoşum, çox sağ ol, ürəyim. Sən xoşum, nə inirsən? Şuralı, biz saçımızı şişirdik. Belə yenə də şişirdik. Pis gündədir, süper. Doğrudan gedər kuzular. Məncə pis gündə oldum. Şey, Zəhra, bir dənə bu çatı diqqət elə də. Ayda 200 nəfərə qalxıb. Deyirəm, bax, niyə bu söhüşsənlər. İndi gəldim evə. Çoxaldı. Canım artan kimi çoxalır sıradı. Özünü hörmət eləməyənlər. Xarş edəm, özünüzü hörmət eləyin. Peysər, mən nə olar? Peysərəm, nə mən? Atıb yaşayıram. Kiftirləri bulmarsam. Düzəldi qızlar saçlarım. Bu fenlər neçədir? Mən alanda zakaz eləyəndə, nə biləm, 70 eləmişdim, neçə eləmişdim. Məndə bir ildir bu. O da ki, niyə bunu almışam? Çünki saçlarım buruqdur mə.